Mənə hazır Qabilcan dostumuz Vişi Kiləs Power Bahadır əkəmizi hürmət edən mənə Toxtasın Bay dostumuzu Üyidə Əbdirəyimcan mənə bir Dəvrən Bey Zəylabıdın Nəbican Məzəxi oturub biz mənə ağaq tıxarəylər Hələ mənə şagirlərim məhdənəndə Ulu Bey atacanıblar Mənə qovladı Ulu Bey Şuna xəsində yəmə örgənim qoy gəyim ki Deyib durub Kəlin Nəbican Mənə Ana. Va otasiga rahmat. Ana. Qani hojaga? Qani oldinglarmi? Oldinglar. Ha, barakat oling. Ana, ana. Kartoshka bir yerda to'planib qoldi. Non bir yerda to'planib. Do'st bilan obod uying gal bo'lsa uli vayrona ham. Keling. Keling uka siz ham. Ana. Thank you.